Yerləşmə yerini göstərdi. İndi inşallah evin içini təqdim eləyəcəm. Baxın, otaqları zaten hamısı qəşəng geniş. İşıqlı otaqları var. Zal hissəsidir. Qaraçuxurda tam mərkəzdədir. Yəni notariusun yanındadır. 4 otaqlı neftçilərə neftiyanika tikilən binalardan. Neftiyanika tikilən binalar yəni geniş olur. Bu detiska otağıdır. Buradan balkona da çıxış var. Balkonu da göstərəcəm indi. Koridorun genişliyini görürsünüz də yəqin ki. Fikir verirsiniz də geniş koridor var. Bax, yataq otağıdır. Maşallah görürsünüz necə yekə.